Dünya tiyatr səhnəsi deyərsə əgər, qadınlar və kişilər rol oynayırlar. Düşünmə, səhnədə olan insanın yalnız bir maskası, bircə rolu var. Çoxdan da sizlə tanış eləmək istəyirdim. Qismət bu günəymiş. Uşaq səndəndir. Kopyasıdır. Bənövşə, bəndə düşər, bizdən sizə kim düşər? Nəhayət, 8 ildən sonra bizim də uşağımız olacaq. Cəmaat 20 ildə uşaq gözləyir. 8 il nədik. İnşallah. Yox. Or olmaz. Getmə. Oğraş. Ne? Oğraş. Evde danışarıq. Ev zat yoktu. Gelme. Ciddi deyirəm, gelme. Pal-paltarlarını da yığıb göndərəcəm. Zəng də eləmə. Dənizdə su, yerdə qum qədərdir qadınların yalanları. Lənətə gəlmişlərdi onlara inananlar. Və üç dəfə lənətlənmişdi onları anlayanlar. İndi mən buna yalan deyim, ya düzün. Sevda. Elə bilirsən, bu uşaq səndəndir? Mamam, bu qədər axmaq deyil ki, məni səndən düzəlmişim. Gecləmədim, evdə danışarıq. Ay, yazıq. Hərdən həkimə zada gir. İçməkdən, bazlıqdan gözün heç açılmır. Gəlmə.
100 ildir səndən zəhləm gedir. Nədir? Nə istəyirsən? Danışa bilmirəm. Bəsdir, mazgimi xarab elədin. Nə oğlum oğlum salmışsan? DNK-ya zədə inanma. Boş şeydir. İndi mən buna yalan deyim, yoxsa doğru? Bu uşaq sənin deyil. Onun atası sənin kimi cındır deyil. Samballı imkanı adamdır. Oğluna da baxır. Mənə də. Can, ay yazıq, sən bir hərdən həkimə zada ged. İçməkdən bazıqdan gözün açılmır. Oh, sən kimsən ki, mən səndən uşağa qalım. Hə? Thank you.
Günah axtarmaqda həvəslisənsə özündən başlamaq daha düz olar. Özgə günahına çatana qədər bir də baxarsan ki, 100 günahın var.